Rusiyanın Krasnodar şəhərində yerli xəstəxanaların birində müalicə alan 73 yaşlı kişi 39 yaşlı palata yoldaşını boğaraq öldürüb. Bu məsələdə 360 TV RU xəbər yayıb. Yaşlı kişinin sözlərinə görə o evdə olduğunu, qonşusunun isə onun mənzilinə soxulduğunu düşünüb. Buna görə təqaüdçü onun üstünə zumub və boğub. Ha küyə gələn həkimlər qurbana kömək edə bilməyiblər.